Azərbaycan şəxsiyyətinə salam. Dünən ölkə prezidentinin keçirdiyi müşavirəyə inanmıram ki, baxmayan olaydı. Və yaxud hətta baxmayan varsa belə, bugün mütləq həmin müşavirənin müəyyən hissələrinə ya baxıb, ya da ki, bu barədə eşidib, oxuyub və yaxud mütləq maraqlanıb. Ölkə prezidenti son günlər ərzində baş verən məqamlara toxundu, tam təfsilatı ilə. Və bu məqamlardan biri də Azərbaycanın xarici siyasəti ilə bağlı idi. Bəlli oldu ki, Azərbaycan siyasətində dəyişikliklər eləmək mütləqdir. Bununla bağlı, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin sədri Fərid Şəfiyev real intervyudadır və Fərid müəllimlə bu barədə mütləq danışacaq. Fərid müəllim, hər vaxtınız xeyir. Amelik. Tam əminəm ki, siz ölkə prezidentinin çıxışına tam təfsilatına qulaq asmışsınız və bütün məqamlardan xəbəriniz var və ən əsas bu dəqiqə xarici siyasətlə bağlı olan məqamlardır. Bəli. Və bu ilə bağlı ilk olaraq sizin fikrinizi bilmək istəyərdim. Bəli, xarici siyasətlə bağlı bir sıra məqamlara cənab prezident toxunub, onları müəyyən qaydada şərh etmək istərdim. Təbii ki, ilk növbədə bizi Ermənistan və Azərbaycan arasında münaqişə maraqlandırır və cənab prezident qeyd edib ki, danışıqlar qənaət baxış deyil, biz danışıqların imitasiyasıyla məşğul olmayacaq, bunu dəfələrlə cənab prezident qeyd edib və Azərbaycanın xarici siyasətini bu baxımdan tənqid edib. Yəni ki, cənab prezident qeyd edib ki, Azərbaycanın xarici diplomatiyası, xarici siyasəti daha fəal olmalıdır və Ermənistanın belə deyək, siyasətini ifşa etməlidir. O cümlədən danışıqlarla bağlı bir sıra məqamlara toxunmuşdur. Gəl üst nəzər salaq. Danışıqlardan nə baş verir? Biz 2019-cu ilə getməliyik, çox da dərinə getmək istəmirəm, amma 19-cu ildə deyək ki, belə bir mərhələ başladı. 2018-ci ildə Ermənistanın yeni rəhbərliyi hakimiyyətə gəlib və 2019-cu ilin əvvəlində müəyyən bir pozitiv dinamika var idi. Paşinyan da qeyd edirdi ki, mən danışıqları yeni, belə deyək, yeni mühitdə keçirmək istəyirəm və s. Lakin mart ayında Paşinyan cəhd etdi, cəhdi var idi, deməli, Dağlıq Qarabağ dırnaq arası uydurma bir qurum kimi danışıqlar prosesinə cəlb etsin və bu tamamilə 1992-ci ilin mart ayında qəbul olunan deməli, Minsk qrupunun sənədləri var, sonra sentyabrın 15-də 92-ci ilin sədrin açıqlamaları var və həm Azərbaycan, həm sədrlər bu deməli, təklifi rədd etmişdilər. Zirvə görüşü keçirildi Viyanada. Humanitar addımlardan danışılırdı, amma lakin biz gördük ki, Ermənistan nə ki humanitar və yaxud da hər hansı digər müsbət addımlar, əksinə təxribata əl atmışdı. 2019-cu ilin il ərzində iki dəfə, mayın 30-unda və sentyabrın 22-sində Xarici İşlər Nazirləri səviyyəsində aparılan görüşlər ərəfəsində bizim zabit birinci dəfə, ikinci dəfə əskər öldürülmüşdü. Yəni, bu da göstərirdi ki, Ermənistan doğrudan da substantiv danışıqlar aparmaq istəmir. Və ən belə deyək, yüksək belə, belə Ermənistan tərəfindən ən belə deyək, vacib təxribat Nikol Paşinyanın avqustun 5-də o verilən bəyanat. Bilirsiniz, bu bəyanatla artıq Ermənistan qeyd etdi ki, danışıqların mahiyyəti ümumən, həmsədlərin Minsk qrupun mandatı Dağlıq Qarabağın statusu müəyyən etməkdir. Biz təbii ki, Azərbaycan tərəfi çalışır ki, status Azərbaycan ərazi bütövlüyü çərçivəsində həll olunsun. Amma mahiyyəti ondan ibarətdir. Əgər Ermənistan artıq bəyan edir ki, biz özümüz üçün bunu müəyyən etmişik, Dağlıq Qarabağ Ermənistandır, təbii ki, hansı danışıqlardan söhbət gedir. Cənab prezident buna tutarlı olaraq cavab vermişdi Soçi'da, amma mən hələ sentyabr ayında, keçən şərhlərimə açıb baxsız, mən qeyd etmişdim ki, hətta belə bir termin istifadə etdim, post danışıqlar dövrü. Düzdür, bir mənalı qarşılamayıb. Yəni, imayət ondan ibarət ki, artıq biz danışıqların müəyyən bir dərəcədə imitasiyaya başladıq o vaxtdan. Sonuncu danışıqlar Cenevrədə keçdi.
Müəyyən təzyiqlər var idi, mən bilən Ermənistan tərəfi, amma ikinci bir belə deyək, təxribat, əgər birinci dəfə ermənilər martda formatı dəyişdirmək istəyirdilər, artıq Cenevrə danışıqlardan sonra erməni tərəfi bəyan etdi ki, Madrid prinsiplər bu köhnə rejimin, Sarkisyanın və s. deməli, danışıqların nəticəsidir. Biz bu ayrı bir formatda, ayrı bir prinsip əsasında danışıqlar aparmaq istəyirik. Artıq biz neçə ildir ki, Madrid prinsipləri müzakirə eləyirik və aprel ayında hətta Rusiyanın Xarici İşlər Naziri Lavrov qeyd etdi ki, yəni ki, danışıqlarda müəyyən sənədlər var, müəyyən tezislər var, onun üzərində danışıqları davam etdirmək lazım. Təbii ki, bundan sonra aydındır ki, danışıqlar formal xarakter daşıyırdı və Azərbaycan tərəfi bunu qətiyyətlə bildirməli idi. Danışıqlar imitasiya naminə aparıla bilməz və Ermənistanın həm avqustda olan bəyanatı və həm Cenevrədən danışıqlardan sonra olan bu bəzi şərhlər qəbul edilməzdi. Təəssüflər olsun ki, tək Azərbaycanın diplomatiyasında indi təbii ki, cənab prezident qeyd edib nöqsanlar var, amma bunu da cənab prezident düzdə bir neçə gün bundan əvvəl qeyd edib. Həm sədrlərdə qətiyyətli bir cavab, qətiyyətli bir bəyanat verməyiblər. Tutarlı cavab Ermənistanın bu təxribatlarına. Mən bir məqamı sizinlə dəqiqləşdirmək istəyirəm. Ölkə prezidenti dünənlərim, diplomatiyamız hücum diplomatiyası olmalıdır deyəndə, mən istəyərdim ki, o məqamı bizə başa salasın. Söhbət nədən gedir? Hərbdə hücum deyəndə mən başa düşürəm. Tanklarımız, aviasiya, artilleriya, əskərlər irəli hücuma gedir. Amma diplomatiya sözdür və diplomatiyada sözdən istifadə olunursa, burada hücum diplomatiyası, hücum taktikası nə cür qurula bilər? Hətta bir az da ola bilsin, mən loru deyəcəm onu, bizim Xarici İşlər Nazirliyi görüşəndə, düşmən tərəfinin Xarici İşlər Naziri konkret ola bilsin, deyə bilər ki, nə istəyirsə, işğal eləmiş şey çıxmır oradan. Belə olan məqamda həmin şəxsə qarşı hansı formada sözlə və yaxud hansı strategiya ilə hücuma keçmək mümkündür? Hücum diplomatiyası nədir? Bəli, aydındır. Siz deyirsiniz, o hansı formada və s. Yəni, iki tərəfli danışıqlardan sonra, iki tərəfli deyəndə Minsk qrupunun məqsədləri çərçivəsində. Mən detallardan xəbərim yoxdur, mən o görüşlərdə iştirak etməmişim. Amma çox gümən ki, təbii ki, əgər Cenevrədən sonra bu virtual formatda hər hansı bir danışıqlar gedirdisə və orada söhbət, sual var, nədən, nəyi müzakirə edirdik? Əgər Ermənistan deyir ki, biz Madrid prinsiplərini istəmirik müzakirə etmək. Digər məsələlər, bilirsiniz, humanitar addımlar və COVID heç bir yersiz bir mövzudur. Yəni ki, bu sual doğurur. Yəni ki, biz ondan sonra deyəsin, iki dənə virtual görüş keçirilib. Təbii ki, bəlkə onların keçirilməsi də heç mənasız idi. O ki, qaldı umumən Azərbaycanın, belə deyək, sizin suala cavab, belə deyək, fəal diplomatiyası, hücum diplomatiyası. Mən istəməzdim indi, söhbət gedir 1-2 ilin bu prosesdə olan nöqsanlar və Azərbaycanın diplomatiyanın bu sayədə olan səhvlər. Amma umumən bizim diplomatiyamız, əgər biz bu neçə ildə 20 ilə, 25 ilə nəzər salsaq, Azərbaycan diplomatiyası müəyyən dövrlərdə doğrudan da çox nailiyyətlər əldə olunub, təhlükəsiz şurasına biz seçilmişik və s. Yəni ki, Azərbaycan tərəfi həmişə daimi gündəmdə erməni-Azərbaycan münaqişəsini saxlamalıdır. Müxtəlif təşkilatlarda bu məsələni qaldırmalıdır və qaldırılıb, bəyanatlar qəbul olunub. Hər hansı regional əməkdaşlıq və humanitar layihələr bunu biz rədd etməliyik. Əvvəl münaqişə həll olunmalıdır. Ən azı münaqişə çərçivə, həll prosesində hər hansı bir addım olmalıdır. Orada bilirsiniz, biz mərhələli həll prosesində söhbət gedir. Orada heç olsa bir, iki addım atılsa, yenə söhbət əməkdaşlıqdan gedə bilər. Amma bizim ərazilərimiz işğal olunub. Ermənistan da qeyd edir ki, Madrid prinsiplərini müzakirə etmək istəmir
Təbii ki, hər hansı bir əməkdaşlıqdan söhbət gedə bilməz. Hər hansı qumanitar addımlardan söhbət gedə bilməz. Amma bütövlükdə müxtəlif ölkələrdə, müxtəlif beynəlxalq təşkilatlarda biz bu məsələni həmişə gündəmdə saxlamalıyıq. Bundan ibarətdir və mən gəndirəm, mən bütün bu fəaliyyətə hədd çəkmək düzgün olmazdı. Bizim səfirlər bəzi ölkələrdə və beynəlxalq təşkilatlar çərçivəsində də, qoşulmama hərəkatı çərçivəsində də müvafiq sənədlər var idi. Ona görə hesab edirəm ki, bizim müvafiq bazamız var, bunu daha da inkişaf etdirmək lazımdır. Müvafiq bazamız var, bəli, və bunu inkişaf elətdirmək lazımdır. Bayda sizin dediyinizdən mən artıq növbəti sual məndə yaranır. Bəli. Hansı istiqamətdə yaranmalıdır, hansı yeni addımlar atmalıdır? Əgər ümumi strategiyanı belə dəyişməksə, hansısa taktika addımlar ola bilsin diplomatiyamız üçün mütləqdir. Çünki bir sıra beynəlxalq təşkilatlar Azərbaycana qarşı əsasız ittihamlarla da çıxış edirlər və onların da cavabları verilməlidir. Bəli. Mən hesab edirəm, bir neçə istiqamət var. Mən istəyərdim, məsəl üçün, bizim üçün perspektivli olan hüquq, beynəlxalq hüquq çərçivəsi. 2015-ci ildə Avropa Məhkəməsi Çırağov Ermənistana qarşı qərar qəbul edib. Çox vacib qərardır. Hal-hazırda da bilirsiniz, mən hər şeyi açıqlamaq istəmirəm. Dövlət çərçivəsində Təbii. Müzakirələr gedir. Hansı biz hüquq addımlar ata bilərik Ermənistana qarşı? Mən hesab edirəm ki, bu çox perspektivli bir sahədir. Hətta bunu da qeyd edim ki, Ermənistan məhz bundan çox qorxur. Bu, diplomatiyadan deyirəm. Mən hər bir sahədən danışmıram, diplomatiyadan. Bir sənədə diqqəti cəlb etmək istərdim. 2019-cu ilin sonunda Beynəlxalq Böhran Qrupu məşhur bir düşüncə mərkəzi var. O bir məruzə dərc edib və orada qeyd edib ki, Azərbaycana, yəni ki, hər iki tərəf müəyyən bir addımlar atmalıdır münaqişəni həll etmək üçün və bizdən xahiş olunub, yəni Azərbaycan tərəfdən, biz beynəlxalq hüquq çərçivəsində Ermənistana qarşı hər hansı addımlar atmayaq. Aha. Ona görə ki, ondan qorxurlar. Beynəlxalq Böhran Qrupu, belə deyək, Ermənistanın istəyini orada ifadə edir. Mən hesab edirəm ki, bu sayədə biz qətiyyətli olmalıyıq. Bizim beynəlxalq ekspertlər var, onları biz bu işə cəlb etməliyik. Xarici ekspertləri cəlb etməliyik. BMT çərçivəsində bir sıra vacib sənədlər dərc olunub, o ekspertlər tərəfindən Malcolm Shaw və digərləri Pele kimi, yəni məşhur beynəlxalq hüquq alimlər tərəfindən bu məruzələr hazırlanıb. Bu sayədə biz hücumlarımızı davam etdirməliyik. Digər sahələr də məsəl üçün var, amma gəndirəm, bu daha geniş sahədir. Bir qayda olaraq, eyni zamanda bizi ilə bağlı olan məsələlərdə mətbuat çox güclü rol oynayır. Bəlli məsələ ki, xarici mətbuatda Azərbaycanla bağlı hansısa bir məqalələr, yazılar gedəndə və yaxud sürətlər hazırlananda bunun bizim xarici diplomatiyamıza da çox güclü təsiri olur. Əks tərəfin mətbuatla işləməsini və necə işləməsini şahidi olmuşuq. Onların öz taktikası var və uğurla da həyatı keçirdirlər. Və hər bir halda Azərbaycan əgər hücum diplomatiyasına keçirsə, bu həm də xarici mətbuatla bizim işimizə də sirayət eləməlidirmi? Bəli, təbii ki, beynəlxalq, belə deyək, media çox vacib, qərb mediyası çox vacibdir. Ermənistanın orada, belə deyək, dəstəkləyən qüvvələr çoxdur. Bunun bir sıra amillər var. Ermənistan, ermənilərin diasporası fəaldır. Onlar artıq 100 ildir ABŞ-da, Qərbi Avropa ölkələrdə yaşayırlar. Onların arasında jurnalistlər var və s. Burada obyektiv, belə deyək, faktorlar var Ermənistan tərəfində. Dini faktor da var, bunu da qeyd etmək lazımdır. Amma Azərbaycan bu sayədə öz işini başlayıb. Bilirsiniz, bizdə problem var ki, biz mütəmadi olaraq bu işi davam etdirməliyik. Neft dövründə, belə deyək, o 2015-ci il böhrandan əvvəl bu sahəyə doğrudan da müəyyən bir vəsait ayrılırdı və s. Amma sonra elə bil ki, birdən hər şeyi kəsdik. Mən o vaxt Çexiyada səfir olmuşdum, mən buna özüm şahid olmuşdum. Birdən-birə ofislər bağlandı, bizim Avropada fəaliyyət olan qeyri-hökumət təşkilatlar və s. Bizim diaspora hələ ki, müəyyən dərəcədə zəifdir, yəni Ermənistana, erməni diasporaya müqayisədə. Ona görə bunların belə dəstəyə ehtiyacları var.
Eyni zamanda burada da şeffaflık olmalıdır. Hansı layihelere pul verilir, hansı layihalar hayata geçirilir. Ona göre bir çox formal layihalar vardı, çıxardı da hansı gazete, hemen məqaləni dərc etmişim, müəyyən bir layihəni. Sonra da baksan orada belki 5-6 adam yığışmışdı vs. Yani tədbirlər də qeyri tutarlı bir tədbirlər idi. Burada həm şeffaflık, həm mütəmadi olarak iş görülməlidir. Hə, indi bugün pul var, sabah pul yoxdur. Proqram qəbul olunanda bir illik yox, 3 illik proqram qəbul olunmalıdır. Burada söhbət gedir ki, bizim xaricdə olan indi Azərbaycanlılar arasında yetişən alimlər var. Biz bunları dəstəkləməliyik. Xarici alimləri mütəmadi olarak biz bunlarla işləməliyik. Belə olmamalıdır. Mən gəlin qeyd edirəm ki, müəyyən adamlarla işləmişik, sonra maliyyə böhranı başlayıb və bunların işi qutarmışıq. Bu sayə doğrudan da çox vacib sayədir. Siz bunu haqlı olarak qeyd edirsiniz. Bir söz mən qeyd etmək istərdim ki, bizim mərkəz də bu sayədə çox çalışır, fəal iş aparmaq. Son günlərdə bizim mənim və digər əməkdaşlarının 6 məqaləsi dərc olunub. Gəndirəm, bu sayədə biz mütəmadi olaraq iş aparmalıyıq. Mənim bir məqam yadıma düşdü. Bu bəlkə də Sovet İttifaqı dövrünə aiddir. Bir qayda olaraq Sovet İttifaqı dövründə bəlli məsələdir ki, bağlı ölkə idi və həmin dövrdə hər hansı bir Sovet vətəndaşı xaricə çıxırdısa, mütləq o öz ölkəsini çox gözəl təqdim eləməli və mütləq öz ölkəsini hər hansı bir məqamdan mı deyim, təhlükəli anlam mı deyim, dialoqdan mı deyim, mütləq öz ölkəsini, Sovet İttifaqını qorumalı idi. Xarici İşlər Nazirliyinin funksiyalarında belə bir məqamlar var mı ki, bizim turistlər mütləq ölkədən kənara çıxanda, çünki bunu da mən əslində qalsa diplomatiyanın bir hissəsi sayıram, mütləq Azərbaycan vətəndaşları öz ölkəsini xaricdə elə təqdim eləməlidirlər ki, bizi həqiqətən də sözün əsl mənasında yaxşı tanısınlar. Bu daha çox sual ümumi marifçilik işdən söhbət gedir. Həm məktəbdən bunu başlamaq lazımdır. Xarici turist, xarici ölkələr gedəndə səfirliyə gəlmir ki, yəni hər hansı bir instruksiya almaq, təlimat almaq və yaxud da belə bir sistem də yoxdur. Bu söhbət heç təlimatdan deyil. Bu, bilirsiniz, bu təhsil sistemindən, marifçilik sistemindən irəli gəlməlidir. Nəinki bizim bəzi adamlar gedib xaricdə məskunlaşırlar, heç səfirliklə əlaqə də saxlamırlar. Bu da problem var. Yəni bəzi obyektiv problemlərimiz var. Mən hər şey Xarici İşlər Nazirliyində günah görmək düzgün deyil. Müxtəlif qurumlar var idi, diaspora komitəsi var idi, digər qurumlar var idi. İndi hər istiqamətdə təbii ki, islahatlar baş verir, amma müəyyən dövrdə bu işdə böyük nöqsanlar baş verir, yəni ki, xatalara baş vermişdi və çatışmazlıq var və bu istiqamətdə doğrudan da mən isə bilirəm ki, tək Xarici İşlər Nazirliyi yox, digər sahələrdə də köklü islahatlar aparılmalıdır. Və bir məqamı da dəqiqləşdirmək istəyirəm sizinlə. Bəlli məsələdir ki, əgər danışıqlar prosesində hansısa bir tərəqqi yoxdursa, aydındır ki, Ermənistanla heç bir münasibətlərdən, əməkdaşlıqdan söhbət gedə bilməz. Amma eyni zamanda beynəlxalq təşkilatlar arasında Ermənistanın özünün daha sıx əməkdaşlıq elədiyi təşkilatlar var. Həmin təşkilatlarla Azərbaycanın işləməsi və Ermənistanı yavaş-yavaş oradan sıxışdırıb çıxartması nə dərəcədə real mümkündür? Tərəfdaşlarımız hətta bizə belə soyuq yanaşan təşkilat və yaxud da ki, hansısa bir qurum, beynəlxalq qurum artıq bizim dostumuza çevrilsin. Belə deyə, demək olar ki, əksər qurumlarda biz həm iki ölkə də yəni ki, üzvdir. Beynəlxalq qurumlardan söhbət gedirsə, belə qlobal həm Ermənistan, həm Azərbaycan və mən hesab edirəm ki, bir çox qurumlarda açığını Ermənistanı sıxışdırmışıq və bəzi qurumlar var, Ermənistan iştirak eləmir, məsələn, İslam Konferansı təşkilatı və orada da bizim mövqeyimiz güclüdür. Amma var təşkilatlar, kollektiv təhlükəsizlik müqavilə təşkilatı. Biz orada üzv deyilik və təbii ki, o üzv olmayaraq bizim orada fəaliyyətimiz də məhduddur. Amma buna baxmayaraq və buna biz bugünlərdə də şahid olduq, bu təşkilat Ermənistanın artıq ikinci dəfə, ona görə birinci dəfə 2016-cı il müəyyən hadisələrdən sonra cəhd etmişdi və bu dəfə də tamamilə uğursuz olub Ermənistanın bu təşkilatda səyləri və biz öz işimizi aparırıq üçüncü dövlətlər vasitəsilə. Mən minnətdarım Fərid müəllim. Çox sağ olun. Sağ olun. İşinizdə uğurlar. Çox sağ olun. Çox sağ olun.
Fərid müəllimə, mən vətəndaşlarla bağlı sualı verəndə və cavabını alanda avtomatik olaraq düşündüm ki, həqiqətən elə məqamlar var ki, orada mütləq hər birimiz, təbii ki, postpandemiya dövründən sonra Azərbaycandan çıxanda və başqa ölkələrə gedəndə biz də bir növ diplomat olmalıyıq. Biz də Azərbaycan barəsində mütləq hansısa məqamları, xəbərləri, məlumatları qarşılaşdığımız istənilən həmin ölkənin vətəndaşına çatdırmalıyıq. Bax, onda biz də bu hücum diplomatiyasının bir əsgərinə çevrilmiş oluruq. Bundan yaxşı nə ola bilər ki? Salamat qalın, əsas oldu.